Salam dostlar. Dərslərimiz davam edir. Keçən dərsimizdə biz bu cür dizayn elədik və kodlarımızı yazdıq. Təbii ki, bu cür halda yazmaq doğru deyil. Yəni kodları biz ayrılıqda burada test olduğuna görə ayrı-ayrılığında yazdıq və onları yəni bu cür şəkildə qeyd elədik. Gəlin bu günlərin bu dərsimizdə isə necə daha təmiz kod yaza bilərik, daha səmərəli kod yaza bilərik, onlar haqqında kiçik bir məlumat öyrənək. Məsələn, bizim burada ola bilsin ki, tekst burada qeyd etmişik ayrıcana və burada da ikinci teksti qeyd etmişik. Gəlin buna uyğun olaraq bir funksiya yaradaq və həmin funksiya içərisində bu tekstlərimizi qeyd edək. Mən artıq bunları etdikcə sizlər də özünüzdə qeydiyyatınızı aparın. Məsələn, mən bir dənə composable yaradıram və içərisində də bir dənə funksiya yaradıram ki, custom text. Yəni içərisində bir dənə teksti qəbul etsin və burada da qeyd eləyək ki, bizdən teksti istəsin. Baxın dostlar, mən buradakı indi hal-hazırda burada qeyd olunan tekstin bir dənəsini götürürəm və burada x edirəm, gətirirəm və burada bizim bu funksiyanın içərisində past edirəm. Və bunun içərisində də teksti dəyişirəm, buradakı yazılan teksti qeyd edirəm. Yəni özü adını qeyd eləsin. Və eyni qaydada da buradakı teksti artıq buradan kəsib götürürəm. Və həmin yaratdığım funksiyanı dostlar burada çağırırım. Custom text edirəm. İçərisində də stringi bildirirəm ki, adını daxil et. Və burada da eyni qaydada yazıram. Custom text parolu daxil et. Gördüyünüz kimi dostlar, baxın, artıq bir dənə mənim tekstimlə, bir dənə tekst yazmaqla istənilən yerdə onu çağıra bilərəm. Və həmçinin də dostlar, bax burada əlavə olaraq tutalım ki, adını, parolunu bir də əlavə edək ki, məsələn, biri də olsun ki, custom text edək, maili daxil et. Daxil et. Yəni mən artıq istədiyim qədər burada da space-ini verək. Aralıq verək burada da bir-birlərinə yapışmasınlar. Aha. Baxın dostlar, artıq mən istədiyim qədər yəni tekst əlavə edə bilərəm. Yəni bir dənə bu funksiyanı yaratmaqla mən istədiyim qədər teksti əlavə edə bilərəm. Və həmçinin də eyni qaydada burada əlavə bir composable yenə yaradıram. İçərisində olsun custom button və eyni qaydada da bax buradakı butonumuzu kəsirəm və burada past edirəm. Bunun içərisində də yenə text istəyirəm və stringi çağıram. Və burada da həmin teksti bunun içərisində də tələb edirəm. Artıq biz burada harda qeyd edilmişdik? Aha, burada. Burada artıq custom butonumuzu çağıra bilərik. İçərisində də yaza bilərik ki, məsələn, save it. Baxın dostlar, artıq gördüyünüz kimi mənim kodlarım necə sərgiyə düşdü. Yəni bir-birlərinə qarışıq olmadı. Və bundan da başqa olaraq mən istəsəm, bax sol tərəfdə əlavə bir paket yaradıram. Məsələn, mənim burada bir dənə tutalım ki, paket yaradaq. Olsun, içərisində olsun tekstlərim. Və içərisində də bu məsələn olsun bizdə artıq bir dənə də faylını yaradıram. Və burada yazıram custom text. Gəlin bunu bu cür şəkildə yox, fayl şəkildə yaradaq. Custom text olsun. Və bunu fayl şəkildə yaradıram. Baxın dostlar, həmin o custom burada tekstimi buradan götürürəm. Custom textin özünü buradan götürürəm. Və burada past edirəm. Artıq
Bir dənə də əlavə eləyək ki, burada olsun əlavə paket, olsun butonlar, buton və bunun içərisində də bir dənə fayl yazaq, yaradaq. Custom buton. Və burada da eyni qaydada Composable buradan kəsirik və bunun içərisində tıklayırıq. Və bunların da üzərinə Alt Enter tıkladıqda artıq həmin faylları çağırmış oldu. Baxın dostlar, gördüyünüz kimi bizim səhifəmiz nə qədər artıq rahatladı. Yəni artıq burada əlavə qarışıqlıqlar olmadı. İnsanlar məsələn rahat artıq bunun içərisində istənilən qədər məsələn əlavə buton da əlavə edə bilərlər. Yəni eyni ölçüdə istənilən qədər buton əlavə edə. Məsələn mən burada gəlin belə bir şey edək, daha maraqlı olsun. Məsələn custom buton üzərində Alt Enter düyməsini tıklayıram və içərisinə bir dənə widget əlavə edirəm. Yenə də robot gətirib burada salıram. Və bunun içərisində bir dənə spacer verirəm. Spacer içərisində də modifier verək. Modifier edək. İçərisində vitini də olsun 5 tipi. Və içərisində əlavə bir dənə də custom buton əlavə edək və olsun burada delete. Gördüyünüz kimi baxın, görün necə rahat şəkildə artıq eyni vaxtda biz ikinci butonu da yaratdıq. Əlavə işlərimiz olmadı. Yəni zaman itkisi artıq məsələn mənə bir belə deyək application verilib, təklif verilib və həmin təkliflərdə demək olar ki, adətən applicationlar məsələn istifadəçi tərəfindən və yaxud da hansısa sahibkar tərəfindən təklif olunanda dizayner onu standart bir şəkildə yığır. Yəni demək olar ki, oradakı damaların %90%-i standart olur. Yəni hamısı bir-birinə uyğun olur. Mən bu cür şəkildə bir əlavə məsələn paket açıram ki, məsələn tekstlərim burada qeyd olunacaq və butonlarım ayrıca bunlardır. Artıq mən elə bir hər birinə ayrı-ayrılığında ad yazıram və içərisində istənilən məsələn ölçülərə uyğun olaraq adlar yazıram ki, məsələn falan ekran üçün falan buton, bu ekran üçün bu text. Məsələn, artıq oradan həmin o nətər deyirlər, o şeyləri çağıraraq, həmin funksiyaları çağıraraq və istədiyim dizaynı burada qeyd edə bilirəm. Mənə artıq burada bir dənə onlara, məsələn belə kolum yaradıram və yaxud da ki box yaradıram və yaxud da row yaradıram. İçərisində istənilən əməliyyatı artıq burada qeyd edə bilirəm. Gördüyünüz kimi, yəni işlərimiz çox rahatlaşır. Yəni eyni kodları yaza-yaza durmuruq. Sadəcə bizim burada əlavə iş prinsiplərimiz ondan ibarət olur ki, məsələn indi siz dizayn hissəsini biz buradan götürürük və hər bir belə deyək ki funksiya üçün, hər bir ekran üçün ayrıca hər zaman ayrıca bir fayl olur və yaxud da ayrıca bir klass olur. Onun içərisində əməliyyatlar aparılır. Yəni clean kodun əsas məqsədi ondan ibarətdir ki, bizim burada yəni hərəkətdə olan tekstlər, edit tekstlərimiz, yəni state, management state olanlar, yəni hər zaman dəyişə bilən ekranlarımız və yaxud da ki hər zaman məsələn hər hansı bir datadan məlumat ala bilən ekranlar, bunların hər birinin iş əməliyyatları fərqli-fərqli, yəni paketlər içərisində aparılır. Və bunları da hamısını bir yerdə aparmaq üçün əsasən bizdə MVM və MVI-dən istifadə edirik. Yəni bunu da gələcək dərsimizdə ona uyğun olaraq böyük bir application yazarıq. Sizlər o həmin mətnlərin daha, yəni həmin dərslərin daha yaxşı mənimsəyəcəksiniz ki, yəni orada artıq biləcəksiniz ki, məsələn clean code nədir, MVM nədir, MVI nədir, onların bir-birlərindən fərqləri nədən ibarətdir, biz nə üçün orada onları yazırıq və onların hamısı haqqında məlumatlar öyrənəcəyik. Və əsas mahiyyətimiz bugünkü dərsimizdə bundan ibarət idi ki, kodlarımızın daha səliqəli yazılması, yəni dizaynlarımızın daha səliqəli yığılması, artıq məsələn mən eyni formada bu image-dan, məsələn bu eyni qaydada bu image-dən də bir dənə funksiya yarada bilərəm. Eyni qaydada məsələn bütün o mənə lazım olan dizayn hissələrindən də funksiya yarada bilərəm. Zamanın artıq uzanmaması üçün, dərsin zamanı uzanmaması üçün və burada dərsimizi dayandırıram. Dərsi bəyəndinizsə like etməyi unutmayın. Əsas məqsəd sizlərin Kotlin-lə bağlı nələrisə öyrənib mənimsəməyinizdir. Mənim də əsas fikrim odur. Dərsi bəyəndinizsə like etməyi unutmayın. Sağ olun, gələn dərs görüşənədək.